Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutma. Ev sot yarım torpaq sahəsində inşa olunub. 2 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənədi, bələdiyyə sənədidir. Ev yerləşir Sabunçu rayon Zabrat bir qəsəbəsində. 192 nömrəli məktəbə, Araz marketə və mərkəzi yola yaxın məsafədədir. Əsas yolun 200 metrliyində yerləşir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Evin qiyməti 50 min manat, real alıcıya indirim mümkündür. Həyətə bir maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura giriş hissəsi. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Burada mətbəx, qonaq otağı, qonaq otağından da digər otağa keçid var. Kanalizasiya sisteminin mərkəzidir, yolu asfaltdır, əsas yoldan 200 metr məsafədə yerləşir. Və bu da bir yataq otağı. Evin qiyməti 50 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat bir qəsəbəsində mərkəzi yoldan 200 metr məsafədə Sot yarım torpaq sahəsində 2 otaq həyət evi satılır. Sənədi bələdiyyə sənədidir. Ev şəxsi özünə tikilmiş evdir. Qiyməti 50 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.